Salam, hər vaxtınız xeyir olsun. Mən Mehdi Vahid Yahyaoğlu, Şuşa Humanitar Kollecinin nağara müəllimi. 10 ildir bu məktəbdə dərs deyirəm, çalışıram. Eyni ilə də 16 nömrəli Uşaq Musiqi Məktəbinin nağara müəllimiyəm. Səliyan rayonunda anadan olmuşam. Orada musiqi məktəbini bitirmişəm. Sahib müəllim olub müəllimim, Elçin müəllim olub rayonda müəllimim. Sonra 2009-cu ildə Asaf Zeynallıya qəbul olmuşam. Təhmasib müəllimdən dərs almışam. 2013-cü ildə oranı bitirəndən sonra bu məktəbdə fəaliyyətimi davam elətdirirəm. 10 ildir Şirzad müəllimdən dərs almışam. 10 ildir bu kollecdə işlədiyim üçün, yəni ən çox işlədiyim olan tələbələr musiqi məktəbini bitirib gələn tələbələrdir. Demək istəyərdim ki, çoxsunda problem not savadının aşağı olması, bilməməsi, sulhavoy öyrənməsi. Yəni, böyüklərdən üzr istəyirəm. Yəni, bəzi müəllimlərdən xahiş eləyərdim, bir balaca bir iş yoldaşları kimi, balaca bir qardaşları kimi ki, yəni, çalışıb uşaqları düzgün, ən azından notları tanısınlar. Uşağın ola bilər səviyyəsi yuxarı ola bilər, aşağı ola bilər, potensialı. Amma ən azından uşaq nağaranın notunu tanıyıb çalmalıdır, nota baxanda bunu bilməlidir. Bura çox uşaqlar gəlir ki, yəni 10 ilin ərzində mən elə uşaqlar görmüşəm ki, burada musiqi məktəbini qutarıb sırf ritmdən başqa heç nə bilmir. Və müəllimlərinin adını çəkir, müəllimləri tanıdığımız bir müəllimlərdir, not bilən müəllimlərdir. Çoxsu uşaqların o vəziyyətdən sonra sulhavoy öyrədirlər tələbələrə, şagirdlərə. Sonra da onlar üçün burada problem olur. Problemlər yaşanır. Məcbur oluruq ki, həmən şagirdlərə, həmən tələbələrə təzədəndən yenidən elə bil nağara dərsi, not dərsi keçirilmək məcburiyyəti qarşısında qalır. Not dərsi ilə, not savadı ilə yanaşı uşaqların pastanovka deyək də, oturuş qaydası, nağara tutmaq qaydası, ümumi nağara haqqında məlumatları da çox zəif olur. Pastanovka loru dildə deyilsin, yəni əl vurma nağaraya, şapalaq vurma qaydası. Sonra vaxt getirdikcə uşaq başa düşmür onu, yaşı az olduğu üçün o qavramır. Gələcəkdə onun o problemlər yaradır, düzgün səsləndirə bilmir. Böyüklərdən üzr istəyirəm, böyük müəllimlərdən üzr istəyirəm. Ən çox da bu cavan, gənc nağara müəllimlərindən xahiş edərdim ki, yəni imkan daxilində, bacardıqları qədər, bildikləri qədər uşaqlara düzgün yolu, düzgün öyrənmək, düzgün savad almaq yolun öyrətsinlər. Uşaqlar da gələcəkdə problemlər yaşamasınlar. Bəzən elə şagirdlər gəlir ki, hər şey olur, hər şeyi bacarır, hər şeyi çalır, notu çalır, ritimləri düzgün çalır. Amma istədiyi səsi ala bilmir alətdən. Çünki pastanovka, oturuş qaydası, nağara tutmaq qaydası bu şeylər qaydasında deyil. Hər şey var, əsas lazım olan fundament yoxdur. İnşallah ki, onlara da müəllimlər, əsas da cavan müəllimlərdən xahiş edilən imkan daxilində o şeyləri diqqət eləsinlər. Ustad müəllimlərimiz var, yəni onların dərsindən, onlardan metodikanı öyrənib, yəni o yolundan getsələr daha yaxşı olar. Böylərdən üzr istəyirəm yenə artıq dərəcədə. Mən özüm də ustad müəllimlərdən, öz dərs aldığım müəllimlərdən mənə necə keçiblərsə, mən də çalışıb o yolundan, həmən yolundan, həmən metodikanın tələbələrə, yeni şagirdlərə, bu kollecdə olsun, musiqi məktəbində olsun, o metodikanın dərs keçirəm, gələcəkdə problem yaşamasınlar. Xüsusən musiqi məktəbinin şagirdləri, valideynlər, müəllimdən tələb eləsinlər ki, not üzrə dərslər keçilsin. Çünki sabah uşaq gedib kollecdə və yaxud təhsil aldığı universitetdə, oranı bitirib magistrda əziyyət çəkməsinlər. Yəni, aşağıdan başlayanda, əvvəlindən, kitabın ön sözündən başlayanda daha asan olur, daha çətinlik çəkmirlər gələcəkdə. İxtisas dərsi ilə yanaşı, orkestr, ansambl dərsləri də keçirilir musiqi məktəblərində, kollecdərdə, universitetlərdə, şagirdlər, tələbələr, o dərslərdən də
o dərslərdə də iştirak etmələri vacibdir. Mən deyərdim ki, bir müşayiətçi olaraq, nağara müşayiətçi alətdir. Ritmik muğamlar var, aşıq musiqiləri var, not əsərləri ilə orkestrlarda nağara ifası olur, nağaranın solo ifası belə olur, notla yazılı şəkildə, orkestrlarda. Bu dərslərdə də iştirak etməkləri deyərdim ki, ixtisas dərsi ilə yanaşı onlar da vacibdir. İçi özüm daxil, bütün nağara, gənc nağara müəllimlərindən xahiş eləyərdim ki, çalışıb gördüyümüz işi, elədiyimiz əziyyəti hədər verməmək üçün təməlindən olaraq düşünək ki, biz tək nağara ifaçı yox, bir musiqiçi yetişdiririk. Çalışıb ustad müəllimlərdən, əməkdar müəllimlərdən, müəllimlərimizdən, onların yolu ilə, onlar necə sənətkarlar, necə musiqiçilər yetişdiriblərsə, biz də o yolla davam edib, onların qoyduğu yolla, qoyduğu izlə gedib, əlimizdən gələni artıqlamasız eləyib, yaxşı musiqiçilər yetişdirək inşallah. Elədiyimiz, çəkdiyimiz əziyyətlərdən, yetişdirdiyimiz tələbələrdən baxıb özümüzə də xoş olsun ki, çəkdiyimiz əziyyət və bizə dərs deyən, bizim üzərimizdə olan əziyyət çəkən müəllimlərin əziyyətləri hədərə gedməyib. Onları heç vaxt unutmaq lazım deyil. Çünki onların bizim üzərimizdə çəkdiyi əziyyətləri daha çoxdur. Bizim bugünə gəlməyimizdə, daha ki, bugündə də müəllim də işləsək, hansısa bir tədris mərkəzində işləsək də, işləməsək də, yenə biz onlardan nə olsa əlaqə saxlayırıq, görüşürük onlarla, bilmədiyimlərimizi bugünkü gündə də öyrənirik. Və sonda bir daha onu vurğulamaq istəyərdim ki, bizim hazırlaşdırdığımız, yetişdirdiyimiz tələbələr sondan hansı sahəyə yönəlirsə yönəlsin, yəni hansı sahə deyərkən muğam ifaçısı kimi, muğam müşahidçisi kimi, orkestr müşahidçisi kimi, ansamblda ifası və yaxud toyxana ifası, eləcə də müəllim kimi bir müəssisədə işləməyi üçün qısacası nə hansı sahəyə yönəlirsə yönəlsin, o üzrə səlis ifa edə bilsin, o işi səlis bacarsın. Yəni, bu yöndə çalışıb, uşaqları bu yöndə yetişdirmək yəni, düzgün olardı məncə. Bu işlər də müəllimlərə baş ucalığı gətirən amillərdən biridir. Və sonda təşəkkür edirəm, Hüseyin müəllimə təşəkkür edirəm, əziyyət çəkir. Böyük müəllimlərimdən, sənətkarlardan çox-çox üzr istəyirəm bir daha. Çox sağ olun, var olun, təşəkkür edirəm. Sağ olun.